Uzun müddətdir davam edən Rusiya-Ukrayna böhranında gərginlik pik həddə yüksəlib. Rusiyanın şərq hərbi dairəsinin artilleriya bölmələri Belaruslu hərbiçilərlə birgə döyüş atışı həyata keçirib. Müttəfiq qərarlılığı 2022 adlanan təlimdə şərt olaraq qanunsuz dəstənin ələ keçirdiyi əraziyə raket zərbəsi indirilib. Ərazinin puallarla öyrənilməsi məşq edilib. Birləşmiş Ştatlar isə hesab edir ki, Rusiya Ukraynaya qarşı hərbi əməliyyatlar keçirmək üçün kifayət qədər qüvvə toplayıb və müharibə hər an başlaya bilər. Əvvəlcə dediyimiz kimi, indi Vladimir Putinin əmr verəcəyi təqdirdə müharibənin hər an baş verə biləcəyi məqamıdır. Müharibənin olimpiyadadan sonra baş verə biləcəyi ilə bağlı fərziyyələrə baxmayaraq, mən açıq şəkildə bunun olimpiyada zamanı baş verə biləcəyini deyirəm. Rəsmi Moskvanın cavabı gecikməyib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Facebook hesabında bildirib ki, Ağ Evin isteriyası həmişəkindən daha açıqdır. Anglosakslara müharibə lazımdır. İstənilən qiymətə, təxribatlar, dezinformasiya və təhdidlər öz problemlərini həll etmək üçün sevimli üsuldur. Bu bəyanatlar fonunda Kremlin mətbuat katibi Dmitri Peskov deyib ki, Rusiya və Amerika Birləşmiş Ştatları prezidentləri Vladimir Putin və Joe Biden bugün axşam telefon danışığı aparmağı planlaşdırırlar. Qeyd edək ki, Kanada, Böyük Britaniya, Niderland, İsrail, Finlandiya, Latviya və Yaponiyada vətəndaşlarını Ukraynanı tərk etməyə çağırıb.